bahalaşma bumu ilə bağlı, siz də dediniz, bəlkə də bir bahalaşma bumu yaşanır. Sosial böhran yaşanır. Şikayətlər eşidilir. Hətta parlamentdə də eşidildi, sosial şəbəkələrdə də, mediada eşidilir. Bu bahalaşma etirazlara səbəb ola bilərmi? Hər şey bəzən bahalaşma, bəzən sadə bir addım da əhalinin, narazı əhalinin etirazlarını qızışdıra, alovlandıra bilər. Demirəm ki, bu bugün ola bilər, sabah ola bilər, amma hər halda bunlar üst-üstə yığılır. Və Allah eləməsin ki, bir gün idarə olunmaz, kataklizm halına halını doğura biləcək bir vəziyyətə gətirib çıxarsın. Çünki bu ölkəmizin həm mövcud vəziyyətinə, xarici siyasət məsələləri kontekstindən baxsaq, həm geopolitik baxımından, həm Ermənistan-Azərbaycan konflikti baxımından, milli maraqlar baxımından baxsaq. Bu kataklizmlər bizi çox böyük böhranla üz-üzə qoyar. Adətən, iqtisadi və sosial böhranları idarə etmək üçün mütləq siyasi islahatlar həyata keçirilir. Siyasi böhran olanda hökmən iqtisadi böhran, islahatlar həyata keçirilir. Bugün Azərbaycanda ciddi sosial böhran var. Çox ciddi sosial böhran var. Əhalinin həyat şəraiti olduqca ağırdır. Kommunal xərclərin ödənilməsindən tutmuş, ta əhalinin qidalanmasına qədər çox ciddi narazılıqlar və həm də çox ciddi şəkildə imkansız əhalinin sayı hər gün durmadan artır. Bütün bunları nəzərə alaraq demək olar ki, gec-tez bu iqtisadi böhrana keçəcək. Niyə iqtisadi böhrana keçəcək? Çünki orta şirkətlərin və yaxud da biznes şəbəkəsinin və yaxud da vergi ödəyicisi kimi fiziki şəxslərin yavaş-yavaş biznes sektorundan sıxışdırılması başlayacaq. Çünki bazarlarda artıq təmərcüzləşmə prosesləri baş verir. Ayrı-ayrı şirkətlər birləşir və yaxud da dövr eləyir və yaxud da mal gətirənlər, ölkənin idxalçıları artıq iri idxalçılara çevrilir, xırda idxalçılar sıradan çıxarılır. Və belə olan təqdirdə orta biznes sahəsi və aşağı kiçik biznes sahəsi yavaş-yavaş sıradan çıxacaqsa, yaranmış sosial böhran mütləq iqtisadi böhran törədəcək. İqtisadi böhran yarananda isə onun siyasi böhranla birləşməsi çox böyük fəsadlar ortaya çıxarır. Ona görə də ölkə bugün idarə etmənin yeni mərhələsinə keçərək əslində sosial və iqtisadi böhranı əngəlləmək və bütün institutları prosesə, idarə etmə prosesinə cəlb etməklə yeni bir mərhələ açmağı bacarmalıdır ki, o da sosial böhranlardan qaldırılması üçün ən ilkin şərtdir.